Bugün Prezident İlham Əliyev tərəfindən vətən müharibəsindəki şücaətlərinə görə Mayor Mais Bərxudarovun iki qardaşı da mükafatlandırılıb. Belə ki, Bərxudarov Bayram və Niyaməddin Şükürovlu qardaşları Ali Baş Komandanın sərəncamı ilə Füzulinin və Qubadlının azad olunmasına görə medalları ilə təltif ediliblər. Hər iki qardaş müharibəyə könüllü yollanıblar. Xatırladaq ki, birlik komandiri Mayor Mais Bərxudarov özü vətən müharibəsindən sonra 6 medal və 1 orden ilə təltif olunub. Belə ki, o Qarabağ ordeni, eləcə də Şuşa, Qubadlı, Xocavənd, Zəngilan, Füzuli və Cəbrayilin azad olunmasına görə medallarını alıb. Mayor Mais Bərxudarov Azərbaycanın milli qəhrəmanı, güləşçi Əliyar Əliyevin tələbəsi olub.